Qarabağ futbol klubu Ağdam rayonunda 1500 az təminatlı ailəyə ərzaq yardım edib. Əhalinin müxtəlif təbəqələrindən, o cümlədən imkanlı şəxslərin Sahibçarların koronavirusa qarşı mübarizə tədbirlərinə dəstək verməsi, sosial həmrəylik nümayiş etdirməsi görülən işlərin səmərəliliyinə belə vasitə təsir edən xüsusi əhəmiyyətli məsələlərdəndir. Respublikanın hər yerində olduğu kimi, Ağdam rayonumuzda da gündəlik davam edən xeyriyyə tədbirləri sosial məsuliyyəti, dövlət vətəndaş birliyini əks etdirən əsas amillərin bariz göstəricisidir. Ağdam rayon icra hakimiyyətinin təşəbbüsü ilə Ağlı kimsəsiz və daha çox ehtiyacı olan insanlara hər gün baş çəkir. Onlara ərzaq yardımı göstərilir. Bu tədbirlərdən biri də Ağdam rayonu icra hakimiyyətinin təşəbbüsü ilə Qaraqov futbol klubu tərəfindən həyata keçirilib. Qaraqov futbol klubu karantin rejimi günlərində ölkə rəhbərliyi tərəfindən reallaşdırılan geniş miqyaslı tədbirlərə dəstək nümayiş etdirərək Ağdam rayonunda stiminatlı ailələrə kömək məqsədi ilə ərzaq yardımı paylayıb. Klubun rəhbərliyi, məşqçi heyəti və futbolçular rayon ərazisində 1500 Səmirat Layla ərzaq bağlamaları təqdim ediblər.